Açırıq bura su gəlmir. Necə əsir demişik, hə. Açırıq su gəlmir. Yox, belə deyil, o şey krantıdır olsun. Amma bu hökumətindir. Hökumətindir su gəlmir. Göyçay rayonu Çayarxı kəndinin bir qrup sakinləri yayın bu istisində bir içim suya həsrət qalıblar. Sakinlər deyirlər ki, 25 ildir ki, kəndlərində içməli su problemi var. Çoxsaylı şikayətlərdən sonra 2007-ci ildə kəndə su çəkilib, lakin kəndlilərin sevinci uzun çəkməyib. 2010-cu ildə suyun verilişi tamamilə dayandırılıb. Sakinlər bildirir ki, hazırda kənddə su xətti olsa da istifadəsinə icazə verilmir. Bu səbəbdən də kənd cəmatı öz büdcələri hesabına kəndə su maşını gətizdirirlər. Lakin bəzən elə olur ki, maddi imkansızlığa görə günlərlə suya həsrət qalırlar. Kənd sakinlərinin sözlərinə görə dəfələrlə fərdi və kollektiv şəkildə aidiyyəti qurumlara, o cümlədən Göyçay rayon icra hakimiyyəti başçısına müraciət etsələr də nəticəsi olmayıb. Bundan qabaq icra hakiminə getmişik, xahiş eləmişik, qadınlar gedib, özümüz getmişik, müraciət eləmişik, baxan yoxdur bizə, qardaş. Şikayətimiz bundan ibarətdir ki, neçə ildir burada yaşayırıq, su yoxdur. Valla, bələdiyə getmişik, icraya getmişik, hər yerə getmişik, sözümüzü demişik, intansiya eşitməyiblər, gəlməyiblər. Baxan yoxdur. Baxan yoxdur buna. Cibimizin pulu ilə nağdı pula maşını veririk, 20 manat. Gətirir, doldurur, bir ayda 3 dəfə doldururuq maşından. 30 manat su veririk, 60 manat verirəm. 25 manat, ön gedimsə burada yaşayırıq. Şəhətimiz su problemidir, sudan su həziyyət çəkirik. Dəfələrlə icrada olmuşuq, ərzə yazmışıq, başıya müraciət eləmişik, suğurumuz sistemi idarəsinə. Yəni ki, hərə bir nəticəsini görə bilməmişik. 10 il bundan qabaq elə bir öz cibimizdən yəni, su çəkdirmişik. Yəni, gözləyirik, gündəri suyan suyumuz yoxdur. Maşından gətirdirik, aya 3 dəfə 20 manatdan. Bizlə hakimiyyətində 2 dəfə olmuşuq, dəfə, amma bir nəticəsi yoxdur hələ ki. Qardaş, mən Süleymanov Mahir Bayramoğlu Çarşıkənd sakini. Bizim burada ancaq istədiyimiz sudur. Bütün hər şeyimiz var, bir dənə suğumuz yoxdur. Su çəkilib, burada yaşayan cəmatın cibi pulu ilə, bax, yandığımız yerə qədər su gəlib. Yəni, turba çəkilib, amma su yoxdur. İstəyirik bizim də suğumuz olsun. Mən dediyim odur ki, yoldaşlar nə deyib, eyni sözləri biz də deyirik. Əziyyət çəkirik. Mən valla utanam demək, mən bəlkə neçə dəfə operasiya düşmüşəm, xəstə yatmışam, mən suumu özgələr gətirib. Mən su gətirmək mənə halım olmayıb. Biz bura neçə dəfə yığışıb şikayət eləmişik, ona baxan olmayıb. İndi xahiş eləyirik ki, yığışmışıq yoldaşlar, hamı əziyyət çəkir, hamı zulüm çəkir, pulu olur olmur deyə bilmirik, bizə su çəksin. Açırıq bura su gəlmir. Neçə əsir demişik, hə. Açırıq su gəlmir. Yox, belə deyil, o şey krantıdır olsun. Amma bu hökumətindir. Hökumətindir su gəlmir. Sonda onu da bildirək ki, Kanal 13 olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfi mövqeyini işıqlandırmağa hazırıq.